Türkiye ve Azerbaycan xalqı. Habelə hər iki ölkənin liderləri daima bir-birinin yanındadırlar. Mayın 28-də keçirilən prezident seçkilərinin ikinci turunda 52% səslə qalib gələn Rəcəb Tayyip Erdoğanı ilk təbrik edənin də məhz Azərbaycan prezidentinin olması bu qardaşlığın bariz nümunəsidir. Dünyadan da təbriklər var, amma ilk kutlayan dost və qardaş ülke Azərbaycan Cumhurbaşqanı İlham Əliyev oldu. Cumhurbaşkanlığı ikinci tur seçiminde resmi olmayan sonuçlara göre Cumhurbaşkanı Erdoğan sandıktan zaferle ayrıldı. Azerbaycan Cumhurbaşkanı İlham Aliyev, Erdoğan'ı ilk kutlayan liderler arasındaydı. Erdoğan'a tebrik telefonu açan Aliyev, seçim sonucunun Türk halkının Cumhurbaşkanı'na duyduğu güvenin göstergesi olduğunu söyledi. Türkiye lideri ise öz növbəsində bu qardaşlığın ve səmimiyyətin karşılığında inaugurasiya mərasimində Prezident İlham Aliyev ile birinci xanım Mehriban Aliyev'e xüsusi təşəkkür etdi. Aynı şekilde değerli kardeşim Azerbaycan Devlet Başkanı İlham Aliyev kardeşime tekrar hoş geldiniz. Türkiye ile iki taraflı əlaqələrimizin yüksək səviyyəsinin məntiqi nəticəsidir ki, Cənab Erdoğan yenidən prezident seçildikdən sonra ilk səfərini məhz Azərbaycana edir. Qeyd edək ki, bu səfər dövlət səfəridir. Ölkələr arasında həyata keçirilən səfərlərin təsnifatında dövlət səfəri isə ilk sırada, ali səviyyə sayılır. Erdoğanın ilk dövlət səfərini Şimali Kipr'in ardında Azərbaycana etməsi də dövlətlərimiz arasındakı münasibətlərin ən yüksək həddini, ölkələr arası dostluq və əməkdaşlığın ən ali səviyyəsinin nümayişidir. Bugün Azərbaycan ve Türkiye hərb, elm, siyaset, iqtisadiyyat, mədəniyyat ve bir çox sahələrdə dərin qardaşlıq əlaqələrinə malikdir ve bu qardaşlıq əlaqələrimizin en pik nöqtəyə çatması şübhəsiz ki, Türkiyədə Rəcəb Tayyip Erdoğan'ın hakimiyyət dövründə baş veribdir. Özellikle Cənab Rəcəb Tayyip Erdoğan'la Azərbaycan Prezidenti Cənab İlham Əliyev arasındakı şəxsi dostluq ve qardaşlıq əlaqələrdə Azərbaycan-Türkiyə münasibətlərinin daha da inkişaf etməyinə səbəb olubdur. Bu baxımdan bugün Erdoğan'ın Azərbaycana səfərinin həm dosta, həm də düşmənə mesaj açısından çox vacib əhəmiyyəti vardır və təbii ki, bu əhəmiyyətinə görə də hesab edirəm ki, Erdoğan'ın Azərbaycana səfəri vacib xüsusatlara malikdir, bizim üçün çox önəmlidir və bir daha Türkiyənin hər bir formada Azərbaycanın yanında yer alacağı ilə bağlı bütün dünyaya verilən mesajdır. Qafqaz TV Türkiyə Prezident Administrasiyasını istinadən bildirir ki, Prezident Erdoğan həmkarı İlham Əliyevlə Ankara-Bakı xəttində əməkdaşlığın daha da artırılmasını müzakirə edəcəklər. Erdoğan və Əliyev Azərbaycan və Ermənistan arasında diyalog prosesində əldə olunan irəliləyişi də masaya yatıracaq və Qafqazda daimi sülh və sabitliyin təmin olunması üçün birgə mesajlar verəcəklər. Elçin Əsəd, Qafqaz TV üçün.